ət məhsulları ilə bağlı uzun müddətdir şikayətlər və monitorinqlər davam edir. Xüsusilə də marketlərdə, bazarlarda və satış məntəqələrində satılan ətlərin keyfiyyətsiz olduğu da artıq monitorinqlər nəticəsi ilə görülür. Bu mövzu ilə bağlı açıqlamanı Qida Təhlükəsizliyi Hərəkatının rəhbəri, sağlam qidalanma mütəxəssisi Məhsəti Hüseynova verib. Bu, təbii ki, həm böyükbaş, həm də quş ətlərinə aiddir. Birinci növbədə məhsullarda qiymət nə qədər keyfiyyət göstəricisi olmasa da, başqa məqamdan belə məhsulların maya dəyəri var. Onlardan aşağı satılırsa, bu vaxt artıq şübhəli kimi qeydə alınır. Əgər hər hansısa bir toyuğun kilosu 5-6 manatdan başlayırsa, bu 2 manatdırsa, bu heyvanların ya xəstə olduğu və yaxud da hər hansısa problemi olduğu bilinir. Yaxşı olar ki, sağlamlığına dəyər verən hər bir insanlar bu kimi ətlərdən istifadə etməsinlər. Və xüsusilə də yay aylarında temperatur yüksək olduğu üçün keyfiyyətli məhsul olsa belə açıq hava şəraitində satılması onun tərkibinin dəyişməsinə səbəb olur. Kolbasa və sosiska məhsullarına belə bunu aid etmək mümkündür. Səbəbi isə kolbasa keyfiyyətli şəkildə hazırlanırsa, bu ətin tam ət hissəsindən hazırlanmalıdır. Bığırdaq dəri, sümük və yeyilməyə uyğun olmayan hissəsindən hazırlamaq olmaz. Ancaq hal-hazırda əksər kolbasa fabriklərində istehsal prosesində demək olar ki, heyvanın bütün lazımsız hissələrindən istifadə edilir. Bəzən quş ətindən olan kolbasa və sosiskalarda onları tüklü və peynli şəkildə satışa çıxarırlar.